Çünkü oyunu Xəzərlənkəran Sumqayıt oyununu Xəzərlənkəran təvəssüsə təqdim edir. Premier Liqanın 10-cu turunun qarşılaşması artıq başlamalı üzrədir. Gəlin start ritmini gözləyək. Bəli, başladı oyun. Biz növbəti korneri izləyirik. Daha bir asma. Skarvatəki topu saxlaya bilmədi. Vəzəlişən Rızazadə 7-ci dəqiqə gedir. Artıq 3-cü kornerdə oyunda. Və qonaqlar başladı. Tofiq Mikayılov 1-0 qonaqlar öndə. Komandan da Novaçi hər ötürməsinə şərh verir. Uğur Pamuk zərbəsi Orxan Sadıqlı dəf etdi. Asma Skarvatəki. Biraz Tomkaradan asma başla zərbə. Elnur Cəfərov İndi çox rahat oynadı burada. Uğur Pamuk asmasını da etdi İlyas Səfərzadə. Slavik Alxasovun ötürməsi artıq geri dəyə qalındı. İndi isə zərbə ola bilər qapıya. Xeyli yuxarıdan keçdi bu zərbədə. Kamran Bulacadədən yaxşı bir sprint. İki nəfər var önündə. Ötürməsini də etdi. Amma Orxan Əliyev və Sadiyev var cərimə meydançasının daxilində. Elnur da bura gəldi. Yaxşı ötürmə Orxana. Kamrandan Orxan zərbə vurmağı var zərbə. Və Sumqayıtın qapısı. Tural Cəlov topla. Tural Cəlov. Solaxa ötürmə. Sadiyev yetişə bilmədi topa. Az qalıb burada, afta qoldu ola bilərdi. Önündə Slavik var, Turalın Solaxay daha bir asma Turaldan. Sadio yüksəldi zərbəsi. Davam edir Sumqayıtın cümlü Tofiq Mikayılov. Slavika doğru ötürmə, Slavik Elnurdan yayında. Elnur sonra qədər mübarizə aparır, ötürməsi və digərlə zərbə. Uğur Ağabala Ramazanov. Ağabala Ramazanov isə heç kim bağlamamışdı. Sumqayıtın 4 nümrəli futbolçusu topu çıxara bildi yan xəttən. Rahid. 3 futbolçu və ətrafında çıxdı bu mühasirədən. Ötürməsi isə alınmadı və bununla da ilk hissə başa çatdı. Bir saniyə belə dayanmayan yağış altında ikinci hissəyə start verildi. Növbəti cərimə zərbəsini daha bir standart Uğur Pamuk topun ətrafında, topun önündə Uğurun yerlə qapıya doğru yarı ötürmə, yarı zərbəsi. Heç kimi toxunmadan qapı xəttini tərk etdi. İndi Sadio Tonkara boş zonada tapıldı, ötürməsini etdi. Topu yenə də Xəzərlənkəranda. Bu tempdə də davam etmək lazımdır. Raid Əmirquliyev topu özü üçün rahatlayır. Zərbəsi yerinə yetirir. Top qapı bir əlindən qayılır. Emin Mehdiyev Sumqayıtın sağ cinahdan hücumu diqqətli olmaq lazımdır. Başla zərbə Orxan Sadıqlı. Tural Cəllov. Elnur və Rahid var cərimə meydançasında. Elnura topu yetişdi. Elnur ötürməsi Kamrana. Kamran topu özündən xeyli qabağa bıraxdı yenə də. Emin Mehdiyev. Emin İlyas var. Eminin ötürməsi. Slavik Alxasov bomboş idi. Topu elə keçirdi. Slavik uzaqdan zərbəsi Orxan. Öz önünə qaytardı topu. Sadio yenidə arxada qaldı. Kamranın başla zərbəsi. Rahid Əmirquliyev topladı. Solda Kamran var. Kamrana doğru ötürmə. Kamran. Bu dəfə görək nə qərar verəcək. Deyəndə 4 nəfər var önündə. Kamran yerlə ötürmə Raidin. Raidin zərbəsi və gol. Nəhayət ki. Nəhayət ki kapitan. Növbəti dəfə. Zamanında ötürmə etdi. Qalan iş isə kapitana bıraxdıq. Nədən Xəzərlənkərana aid hissəsində yalnız Orxan Sadıqlı var. Rahidin ötürməsi. Sadio Tonkara. Sadio'nun ötürməsi Skarla İskavində. Skarla arxaya göndərə bilsə topu Kamrana. Yox, Skarla qapıya doğru yönləndirdi topu. Və bu da oyunun final fiti. Xəzərlənkəran 2-1 hesabı ilə məğlub oldu. Doğum meydanda Sumqayıta. Sağ olun, həmişə futbolda. Hər vaxt sizlə olsun. Artıq kamçımız Asika ilə oğlumu. Oyunla bağlı fikirlərin bildirməsini Xəzərlənkəran başmaqçısı. Bugün sizə nə söz verir? Buyurun ismi. Mən bugün oyun ağır keçdi. Açıq bilirsiniz ki, bizim komandamızda demək olar ki, yəqin o baxıbsız 14 nəfər futbolçu var. Məcbur dəyişdim. Yəni ki, belə heyətimiz o qədər də çox deyil ki, deyim sizə ki, hər bir hansısa bir futbolçunu səhv eləyən onu əvəz edir, heyətə göndərək və yaxud nəsə eləyək. Heyətimiz çox azdır. Ona baxmayaraq oyuna, yəni ki, bugünkü oyunda qələbə qazanmaq istəyirdik. Birinci hissədə demək olar ki, yəni ki, o qədər də komandanın oyunu xoşuma gəlmədi. Amma birinci hissədə deyərdim ki, bizim imkanlarımız daha çox oldu, istifadə edə bilmədi.
Biraz da bugünləri bəxt amili bizdə yarabir, üz döndərmişdir. Yəni ki, imkanlar çox oldu. İkinci hissədə demək olar ki, rəqibin sahəsində oynadıq 30-35 dəqiqəsini minimum. Amma gol vura bilmədik. Bunlar da olur. Sumqayıt komandasını təbrik edirəm. Qarşıda bizi çətin oynamamız gözləyir. Yəni ki, Orxan Əliyevin də bugünlərində doktorladır dedi, onun da əməliyyat olunmalıdır, o da. Demək olar ki, bir nəfər də yenə azaldı. Ona baxmayaraq, Skarlan sarı vərəqəsi, 4 sarı vərəqəsi oldu, gələn onda yəqin ki, oynamayız. Ona baxmayaraq, nə? Vuruşacaq da, dekabra kimi məcburuq ki, bu uşaqlarla dekabra kimi başa vuraq. Amma uşaqlar da anlamalıdırlar ki, dekabrdan sonraki yəni ki, dekabrdan sonra da komandada qalıb-qalmamaq məsələsi də hər bir olmalıdır. Ona görə hər bir gənclər özünə fikir verməlidir. Hər bir gənc meydançada özünü yaxşı tərəfdən göstərməlidir. Heç əfsuslar olsun da bu günləri qələbə qazanmamalıdır. Bu qədər. Sağ olun.